Səidə Dadaşovadan həmkarı Elvin Elcana dəstək. Özüm də dərk eləməmişəm, bu mahnı onu oxşayır. Necə ki, plagiatdır da, nə olsun ki? Sən də öldürmüşsən, hər dəfə belə deyirsən. Yəni, sən şübhən var ki, biz necə gözəl oxuyuruq. Qonaqlarımız nədən incikdilər? Kafirlərdən uzaq qaldım. Psixologiyasını bilərsən. Yazıq, bədbaxt adamdır. Biz özümüz-özümüz sevməliyik. Sayqa ilə həkim məsləhəti. Xəstələnəndən sonra gəlməsin bizə. Xəstələnməmiş gəlsin, yoxlansın. Bu şənbə saat 17-də.